Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Nehmeduhu hemde şakirin. Ve nestağfiruhu istiğfaral muznibin. Ve nusalli ve nusallim ara khayril halqi nebiyyena Muhammed sallallahu aleyhi ve sellem ve ala alihi ve sahbihi ecmein. Amma ba'd. Mühterem Müslümanlar, ilk önce siz salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz inşallah keçen dersimizin devamı olacaq. Keçen dersimizdə Səhih kitabının müəlliflərindən ikincisi olan İmam Müslimin həyatını götürdük və inşallah bu dersimizdə İmam Müslimin rahimehullah Səhih kitabı barədə olan məlumatları götürəcək inşallah. Kitabın adı İmam Müslimin Səhih kitabı elmi çevrələrdə müxtəsər olaraq Səhih adı ilə məşhurdur. Necə ki, kitabı bu adı ilə vəsf edən alimlər arasında Əl-Hakim Əl-Müstədrək kitabında, kitabının bir çox yerində İbn-i Əsakir, Tarix-ü Diməşq kitabının həmçinin bir çox yerində İmam Ən-Nəvəvi bir çox kitablarında İbn-i Xallukan Əl-Vafiyyət kitabının bir çox yerində həmçinin İmam Əl-Mizzi Təhzibül Kəmal kitabında Şeyxülislam İbn-i Teymiyyə İmam Əl-Zəhəbi İbn-i Kəsir İbn-i Qeyyim, İbn-i Həcər Əl-Əsqalani və el məhlindən bir çox kəs ki, hansı ki onların hamısının adını burada qeyd etmək imkanı yoxdur. Onlar İmam Müslimin Səhih kitabını məhz Səhih adı ilə adlandırıldığını vəsf etmişlər. Lakin bu kitabı bəzi alimlər Əl-Cami olaraq vəsf etmişlər və bu cür vəsf edən alimlər arasında Hafiz İbn Həcər Əl-Əsqalani Təhzib-ü Təhzib kitabında 7-ci cild 133-cü səhifədə, həmçinin 10-cu cild 114-cü səhifədə, həmçinin Hacı Xəlifə Kəşfüzzunun kitabının 1-ci cildi 555-ci səhifəsində və başqaları kitabı, yəni İmam Müslimin Səhih əsərini vəsf edərkən Əl-Cami adı ilə vəsf etmişlər. Bəllidir ki, Əl-Cami adlanan kitablar ona görə bu cür adlanır ki, məhz o kitablarda elmi fənlərin bir çox böyük əksəriyyəti o kitablarda cəm olmuşdur. Necə ki, məsələn, iman, əqidə, fiqh, hədis, təfsir, qiraət və s. elmlər həmin kitablarda cəm olduğu üçün həmin kitablara Əl-Cami adı verilmişdir. Həmçinin kitabın adlarından Əl-Müsnədüs-Səhih olaraq adlandırılmışdır. Necə ki, İmam Müslim özü kitabının bir çox yerində kitabını məhz bu cür adla adlandırmışdır və ya vəsf etmişdir ki, Əl-Müsnədüs-Səhih. Həmçinin bu cür vəsf edənlər arasında Əl-Xatibül-Bağdadi Tarix-ü-Bağdad kitabının 13-cü cildi 101-ci səhifəsində, həmçinin İbn-i Salah Siyanətül-Müslim kitabında 67-ci səhifədə kitabın İmam Müslim tərəfindən məhz Əl-Müsnədüs-Səhih olaraq adlandırıldığını qeyd etmişlər. Həmçinin İmam Əl-Hakim Əl-Müstədrək kitabında 1-ci cild 66-cı səhifədə, 164-cü səhifədə, 2-ci cild 162-ci səhifədə də İmam Müslimin Səhih əsərini Əl-Müsnədüs-Səhih olaraq vəsf etmişdir. İmam Əl-Kətani Ər-Risalətül-Müstətrafə kitabının 73-cü səhifəsində kitabın
El-Müsnedü's-Sahih adlandırılmasını vəsf edərkən demişdir ki, Və qad yutləqul-Müsned indahum alə kitabil murattaba aləl-əbvəb avil-huruf avil-kəlimət lə aləs-sahabə likəvnə əhədisəhu müsnədə və mərfuə av əsnədət və rufiyyət iləl-Nəbiyyə sallallahu aleyhi və səlləm kəsahihil-Buxari fə innəhu yusəmmə bil-Müsnedü's-Sahih və kədə sahih-Müslim. İmam Əl-Kətani demişdir ki, Əl-Müsned adı mühəddislərin nəzdində o kitablara aid edilir ki, o kitablar bablar üzərində və ya hərflər və ya kəlmələr üzərində cəm edilmişdir, yığılmışdır ki, orada, yəni sahabələrin adı ilə yox, məhz hədislərin istinad edilməsi ilə və ya mərfu olması ilə, yəni Peyğəmbər sallallahu səlləmə qaldırılması ilə və ya istinad edilməsi ilə, yəni sənədlərin olması ilə və ya Peyğəmbər sallallahu səlləmə qaldırılması ilədir. Necə ki, məsələn, İmam Buxarinin səhih kitabı Əl-Müsnedü's-Sahih adlandırılmışdır. Həmçinin İmam Müslimin səhihi də belə adlandırılmışdır. Həmçinin Səhih Müslümə, İmam Müslümin Səhih əsərinə verilən adlardan biri də Əl-Müsned adıdır. Necə ki, İmam Müslim bəzi rəvayətlərdə kitabını bu cür adlandırmışdır. Necə ki, öz Səhih əsərini İmam Əbi Zura Ər-Raziyə vəsf edərkən, ərz edərkən bu cür adlandırmışdır. Necə ki, demişdir ki, İmam Müslim demişdir ki, Qalə İmam Müslim, Əraddu kitəbi həzəl müsned ələ Əbi Zura Ər-Razi. İmam Müslim demişdir ki, bu kitabımı, müsned olan bu kitabımı Əbi Zura Ər-Raziyə ərz etdim. Necə ki, bu rəvayət, İbn-i Salahin Siyanatü Sahih Müslim kitabının 67-ci və 100-cü səhifələrində, həmçinin İmam Nəvəvinin Səhih Müslümə yazdığı şərhdə 1-ci cild 15-ci səhifədə, həmçinin İmam Əz-Zəhəbinin Sirələmun Nübələ kitabının 12-ci cildi 568-ci səhifəsində, həmçinin Hafiz İbn Həcər Əsqalaninin Fəthül Bariyə yazdığı müqəddiməsində 347-ci səhifədə qeyd edilmişdir. Həmçinin İmam Müslimin Səhih kitabının adını vəsf edənlər bu kitabın Əl-Müsnedü's-Sahihul-Muxtasar minəs-Sunəni binəqlil-Adli anil-Rasulillahi sallallahu aleyhi və səlləm adı ilə adlandırıldığını da qeyd etmişlər. Necə ki, bu cür Hafiz İbn Xeyr Əl-İşbili Fihrist kitabında 98-ci səhifədə kitabı məhz bu cür adlandırmışdır. Beləliklə, kitabın adlanması barədə olan adları ümumən cəmləşdirərkən belə bir nəticəyə gəlmək olar ki, kitab Səhih Müslim adı ilə məşhurdur, lakin kitabın başqa adları da vardır ki, mənaları bir-birinə yaxındır. Ümumiyyətlə, Əl-Müsnedü's-Sahih və ya Əl-Müsned və ya Əl-Cami və ya Əl-Müsnedü's-Sahihil-Muxtasar minəs-Sunəni binəqlil-Adli anil-Adli anir-Rasulillahi sallallahu aleyhi ve sellem adları ilə adlandırılmışdır ki, bu adların hərəsinin bu cür adlanmasının mühəddislər arasında müəyyən qaydalara əsaslanaraq bu cür adlandırılmışdır. Amma müxtəsər olaraq bu kitab Səhih Müslim adı ilə məşhurdur. İkinci məsələ, kitabın təlif edilməsinin səbəbi. İmam Müslim kitabının müqəddiməsində bu kitabı nə üçün təlif etdiyini
qeyd etmişdir. Qala İmam Müslim fi müqaddimeti sahih fe inneke yerhamaka Allah bi tevfiqi xaliquka zekartu enneke zekarta enneke hamamtu bi fahsi en تعرفي جملة الأخبار المأصورة عن رسول الله صلى الله عليه وسلم في سنن الدين وأحكامه وما كان منها في الصواب والإقاب والترغيب والترهيب وغير ذلك من صنوف الأشياء بالأسانيد التي بها نقلت وتداولها أهل العلم فيما بينكم. إمام مسلم صحيح كتابنا مقدمة سندا birinci cil ikinci səhifədə qeyd edərək demişdir ki, şübhəsiz ki, Allahın rəhməti və tövfiqi, Xaliqin tövfiqi sənin üzərinə olsun. Yəni, mən zikr edirəm ki, və sənin bilməyin üçün açıq aydın bilinməsi, yəni bilinməsi gərəkən Peyğəmbər sallallahu və səlləmdən gələn dinin sünnətləri və əhkamları barədə olan xəbərləri cəm etməyi və həmçinin orada olan savab, yəni savablar və ya günahları və ya istənilən, bəyənilən əməlləri və ya çəkinməsi gərəkən əməlləri və ya başqa olan məsələləri sənədləri ilə nəql etdim. Və elm əhli arasında dolaşan olan, yəni rəvayətləri bu kitabda mən, yəni cəm etdim. Görüldüyü kimi İmam Müslimin bu kitabı təlif etməkdən, yazmaqdan məqsədi Peyğəmbər sallallahu əleyhi və səlləmin Peyğəmbər sallallahu əleyhi və səlləmdən rəvayət olunan sənədli rəvayətləri müxtəlif çeşidli bablarda mövzularda olan rəvayətləri bir kitab halına toplamaq, yığmaq ki, hər bir kəs, yəni hansısa bir insan kəs, elm tələb etmək istəyən bir kəs, o, yəni o məsələlər barədə olan rəvayətləri həmin kitaba müraciət edərək öyrənə bilsin deyə bu kitabı mən təlif etdim, necə ki İmam Müslim özü bunu qeyd etmişdir. Üçüncü məsələ, kitabın təlif olunma müddəti, yəni neçə ilə yazılması müddəti, kitabın neçə ilə təlif olunması barədə Əhməd İbni Sələmədən rəvayət gəlmişdir, demişdir ki, qala Əhməd İbni Sələmə, kuntu məa muslim fi təlifi səhihihi xəmsə əşərə sənə. Əhməd İbni Sələmə demişdir ki, mən İmam Müslimin səhihini yazması əsnasında onunla birlikdə 15 il olmuşam. Necə ki, bunu, bu rəvayəti İmam Əz-Zəhəbi Sirə-Əlamun Nübəla kitabında 12-ci cild 566-cı səhifədə, həmçinin İbn Əbdülhadi Təbəqatu Uləma-əl-Hədis kitabının 2-ci cildi 288-ci səhifəsində rəvayət etmişlər. Dördüncü məsələ, kitabın yazıldığı məkan. Hafiz İbn Həcər Əl-Əsqalani Fətul Bari kitabının müqəddiməsində İmam Müslimin səhih kitabını yazması məsələsinə toxunaraq demişdir ki, İnnə Müslimə sənnəfə kitabahu fi bələdih bihuduri usulihi fi hayati kesira min meşayihi fekana yataharraz fil alfaz ve yataharra fis siyaq. Hafiz İbn Hacer el-Asqalani demiştir ki, şüphesiz ki İmam Müslim kitabını öz, yani sahih eserini öz ülkesinde, öz şehrinde yazmıştır ve öz, yani üsulunun və şeyxlərindən çoxunun həyatda olduğu zaman, hazır olduğu zaman yazmışdır və beləliklə
sözlərini, yəni hədislərin sözlərini qorumuşdur, daha düzgün, daha dəqiq bir üslubda onları yazmışdır və ya şeyxlərindən qəbul etmişdir. Hafiz İbn Həcər Əl-Asqalani Fətul Bari kitabının müqəddiməsi 1-ci cild 12-ci səhifədə bunu qeyd etmişdir. 5-ci məsələ Səhih kitabını İmam Müslümdən yazan ravilər. İbn-i Salah Siyanətü Sahih-i Müslim kitabının 1227-ci səhifəsində demişdir ki, Qala İbn-i Salah fi Siyanəti Sahih-i Müslim Hədəl kitab Mə şöhrətihi tammə Sarat rivayətuhu bi isnədi muttasil bi Müslim Məqsura alə Əbi İshaq İbrahim İbn-i Muhammed İbn-i Sufyan Qeyrə ənəhu Yurva fi biladil Maghrib ma'a zalika an Abi Muhammad Ahmed ibn Ali al-Qulansi an Muslim İbn Salah Siyanatu Sahih Muslim kitabında demişdir ki bu kitab tam olaraq məşhur olması ilə bərabər yəni onun rivayet edilməsi müttəsil yəni bütöv bir isnad ilə İmam Müslimdən rivayet edilmişdir. Əbi İshaq İbrahim İbn Muhammed İbn Sufyanın əli ilə yazılmışdır. Yəni kitab köçürülmüşdür nüsxəsi. Ondan başqa bir çox kəs Məğrib ölkəsində onu rivayet etmişlər və beləliklə onu rivayet etmişlər Əbi Muhammed Əhməd İbn Əli Əl-Qulənsidən o da İmam Müslimdən bu kitabı rivayet etmişlər. İbn Salah Siyanatu Sahih Müslim kitabı 1227-ci səhifə həmçinin bunun bənzərini İmam Ən-Nəvəvi Sahih Müslimə yazdığı şərhdə 1-ci cild 123-cü səhifədə qeyd etmişdir. İmam Əs-Səxavi Ğuniyyətül Muhtac kitabında demişdir ki, Qalas İmam Əs-Səxavi fi Ğuniyyətil Muhtac və əmmə min heysur rivayətəl muttasilə bi isnədil muttasil bi muslim fəqad inhasartu tariqatuhu anxu fi bədin nəvahi fi rivayəti Əbi İshaq İbni Sufyan və ravahu Əbu Bəkir Əl-Cuzəqi Hafiz ən Əbi Əhməd İbni Muhammed İbni Şurqi Sima'an li ba'dihi ve Mekki ibn Abdan li cami'ihi ve yurva an Abi Muhammed Ahmed ibn Ali al-Qulansi arba'atuhum an Muslim ve ittasal indi bis-sima'i an at-tariq al-ula ve ma addaha fa bil-ijaza İmam Es-Sahavi Ghuniyatul Muhtaj kitabında demişdir ki, amma rivayətlərin zəncirinin bütöv olması cəhətdən isnadının müttəsil olması cəhətdən ki, İmam Müslim ilə birləşməsi cəhətdən mən bu yollardan dördünü cəm etmişəm ki, bunlardan biri Əbi Saq İbni Sufyanın rivayətidir. İkincisi rivayet etmişdir Əbu Bəkir Əl-Cuzəqi Hafiz və o da Əbu Əhməd İbni Muhammed İbni Şurqidən eşitmə yolu ilə bəzisi eşitmə yolu ilə və həmçinin Məkki İbni Abdəndən camisində rivayəti üçüncü ravi olaraq və dördüncü ravi olaraq ondan rivayet etmişdir, yəni İmam Müslümdən Əbi Muhammed Əhməd İbni Əli Əl-Qulənsidir. Yəni İmam Müslümdən bu dörd yolla səhih kitabı rivayet edilmişdir ki, İmam Əs-Səxavi sözünə davam edərək demişdir ki, mənim nəzdimdə eşitmə yolu ilə olan bu dörd yoldan birincisi eşitmə yolu ilədir.
qalanları isə icazə yolu inandı. Yəni ki, onlar o qalan üç yolla rəvayət olunanlar bu kitabı İmam Müslimdən rəvayət etməyin icazəsini almaqla rəvayət etmişlər və ya yazmışlar. İmam Əs-Səxavi Ğuniyyətül Muhtac kitabı 44-46 səhifələrdə bunu qeyd etmişdir. Görüldüyü kimi İmam Müslimin səhih əsəri çeşidli rəvayətlər ilə rəvayət olunmuşdur və bunların ən məşhur olan rəvayəti deyildiyi kimi Əbu İsaq İbni Sufyandan, Sufyan yolu ilə o da İmam Müslimdən rəvayət olunan rəvayətidir. Altıncı məsələ kitabın ümumi vəsfi. Müəllif bu kitabda Peyğəmbər sallallahu aleyhi və səlləmdən rəvayət olunan səhih əsərləri, səhih rəvayətləri toplamışdır. Bu rəvayətləri yalnız səhih olaraq seçmişdir və zəiflərdən və qeyri rəvayətlərdən ayırmışdır. Bu kitabda səhih əsərində 54 babda, çeşidli bablarda, yəni müxtəlif mövzularda bu kitab cəm edilmişdir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisləri cəm edilmişdir. Yəni bu bablardan bəzisini qeyd edəcəyəm. Kitabul iman, taharət, heyz, namaz, salat, məsacid, salatul musafirin, cümə, ideyn, istisqa, kusuf, cənazə, zəkat, siyam, itikaf, həc, nikah, ərrida, ət-talaq və qeyri bablarda bu hədisləri toplamışdır. Yeddinci məsələ, müəllifin kitabın tərtibində təqib etdiyi yolu, qaydası, üslubu. Bəllidir ki, hər hansı bir müəllif kitabını yazarkən bəlli bir qaydalar və yollar, üslublar tətbiq edir. İmam Müslimin bu kitabda tətbiq etdiyi üslublardan biri hədisləri çeşidli, əgər hədis çeşidli rəvayətlər ilə rəvayət olunubsa, onları bir babda ard-arda düzməkdir, düzmək yolu ilə rəvayət etmişdir və hədisləri düzərkən, yəni hədislərin, rəvayətlərin ən səhih olanlarını birinci qeyd etmişdir. Ondan sonra ondan biraz aşağı mərtəbədə olanlar və belə bu üslubda tərtib etmişdir. Necə ki, bu barədə Əlləmə Əl-Müəllimi Rahiməhullah Əl-Ənvarul-Kəşifə kitabında demişdir ki, Adətül-Müslim ən yurattəbə rivayətul hədis bi həsbi quvvətihə yuqaddəmul əsəxhu fəl əsəx. Əlləmə Əl-Müəllimi demişdir ki, İmam Müslümin adətindəndir ki, səhih kitabında hədisləri, qüvvət rivayətləri, yəni qüvvətli olması hesabı ilə düzmüşdür. Yəni sıralamışdır və ən səhih olanları daha yüksəyə qoymuşdur və ondan sonra bu gələnlər və ondan sonra gələnlər və ondan sonra gələnlər və bu cür bu üslubda kitabını tərtib etmişdir. Əlləmə Əl-Müəllimi Əl-Ənvarul-Kəşifə kitabı 29-cu səhifədə bunu qeyd etmişdir. Həmçinin Əlləmə Əl-Müəllimi həmin kitabın 230-cu səhifəsində demişdir ki, Min adətil muslim fi səhihihi ənəhu ində siyaqir rivayətəl muttafaqa fil cümlə yuqaddamul əsəxhu fəl əsəh fəqad yəqa fi rivayətil müəxxərə icməl əv xəta tənbihən tibiyanəhu rivayətəl müqaddəmə fi Zəlikəl-Məvdu, Əlləmə Əl-Müəllimi demişdir ki,
İmam Müslimin Sahih kitabında tətbiq etdiyi adətlərdəndir ki, o rivayətləri ittifaq edilmiş qayda olaraq, yəni daha sahih olanları öndə, yəni əvvəldə qeyd etmişdir, sonra ondan gələnləri, sonra onun ardından gələnləri qeyd etmişdir və beləliklə onun rivayətləri ard-arda səhili dərəcəsinə uyğun olaraq düzülmüşdür və axırda olan rivayətlər icmal olaraq və ya xəta olaraq bunların, yəni bəyan edilməsi səbəbindən, yəni əvvəldə olan rivayətlərin daha güclü olmasını və axırda olan rivayətlərin isə daha aşağı mərtəbədə və ya daha xətalı olmasını bəyan etməkdən ötürü bu cür, bu düzülüşdə, bu üslubda onu kitabı yığmışdır. Əlləmə Əl-Müəllimi Əl-Ənvarul-Kaşifə kitabı 230-cu səhifədə bunları qeyd etmişdir. Beləliklə, bu sözlərdən belə nəticəyə varmaq olar ki, əgər bir rivayət çeşidli yollarla rivayət edilmişdirsə, İmam Müslim o rivayətləri ki, hansı ki gəlib ona çatmışdır, çeşidli yollarla onları həmin babda düzərkən ardıcıllığında, yəni ən səhih olanını birinci olaraq qeyd etmişdir. Ondan sonra ondan aşağı olan bir rivayəti mərtəbə cəhətdən və sonra aşağı, sonra aşağı və bu cür bu üslubda yığmışdır ki, bununla bəyan etsin ki, həmin babda olan rivayətin ən güclü olan rivayəti hansıdır və ya ən aşağı mərtəbə icən olan rivayəti hansıdır. Məsələn, misal üçün qeyd edək ki, məsələn, İmam Əl-Buxari Səhih kitabında hədisləri çeşidli bablarda nəql etmişdir. Məsələn, bir hədisi bir neçə təkrar olaraq bir neçə babda qeyd etmişdir. Amma İmam Müslim belə bir qayda tətbiq etməmişdir. Bir hədisi yalnız bir babda qeyd etmişdir. Lakin əgər o rivayətin çeşidli yolları varsa, həmin bir rivayətin ardıcan həmin rivayətləri düzmüşdür və düzərkən ən səhih olanını birinci olaraq qeyd etmişdir və sonra ondan aşağı olan rivayətləri səhili dərəcəsinə görə ondan aşağı ikinci, üçüncü, dördüncü və sonrakı sayda olan rivayətlərdə qeyd etmişdir və İmam Müslimin səhih kitabında düzülüşündə, tərtibində tətbiq etdiyi üslub budur və bu səbəbdən də bəzi alimlər, məsələn İmam Müslimin bu tərtibinin daha güclü, daha yaxşı, daha asan olduğunu qeyd etmişlər, xüsusən məğrib alimləri. Bu səbəbdən İmam Müslimin tərtibini İmam Əl-Buxarinin tərtibindən daha yaxşı olduğunu qeyd etmişlər. 8-ci məsələ, İmam Müslimin Səhih kitabında şərti. İbn-i Salah Siyanətü Sahih Müslim kitabında demişdir ki, Qalə İbn-i Salah fi Siyanəti Sahih Müslim Şərtu Müslim fi Səhihihi Əni yəkunul hədisin muttasilul isnəd Bi nəqli siqatu əni siqa Min əvvəlihi ilə muntəhəhu Səlimən minəşşuzuz və minəl illə və hədə huvə həddül hədisi sahih fi nəfsil əmir fə kull hədis içtəməd fihi həzil əvsəf fələ xiləf beynəl əhlil hədis fi sahətihi. İbn-i Salah Siyanətü Sahih Müslim kitabında demişdir ki, İmam Müslimin Sahih kitabında olan şərti budur ki, hədis
müttəsil bir isnad ilə, yəni bütöv bir isnad ilə güvənilən olanın güvənilən olandan rəvayət edilsin, nəql edilsin əvvəlindən axırına kimi və şaz olmaqdan salamat olsun, həmçinin illədən salamat olsun. Şaz yəni çoxluğun rəyinə müxalif olan azlıq və illə də qüsur, xəstəlik deməkdir ki, yəni bundan məqsəd də yəni hədisdə, hədisin sənədində və ya mətnində hər hansı bir qüsurun olmaması gərəkir. Bundan sonra İbn-i Salah demişdir ki, bu səhih hədisin ümumi, yəni tərifidir və bütün hədislər ki, hansı ki, bu vəsflər o hədisdə cəm edilmişdir, elm əhli arasında ixtilaf olmadan səhih olmasında ittifak edilmişdir və bu barədə elm əhli hədis arasında heç bir ixtilaf yoxdur. İbn-i Salah Siyanatu Sahih Müslim kitabı 1218-ci səhifədə bunu qeyd etmişdir. Həmçinin İmam Ən-Nəvəvi İbn-i Salahdan bunu İmam Müslimin səhih kitabına yazdığı şərhdə 1-ci cild 130-cu səhifədə bunu qeyd etmişdir. Həmçinin Şeyxülislam İbn-i Teymiyyə Rahimahullah Məcmul fətavasında demişdir ki, və əmmə şərtul Buxari və Müslim və lihəzə ricalə yurvə ənxum yaxtəssu bihim və humə müştərəkəni fir ricali əxərin və həvləy illəzinə ittəfəq aleyhim aleyhim mudarul hədisil muttafəq aleyhi və qəd yurvə əhədukum ən rəculin fil mutabiət və şəvahid dunəl əsil və qəd yurvə ənhu mə urifə min tariqi qeyri və lə yurvə mə infərədə bihi və qəd yatruqə min hədisi siqat mə ulimə ənəhu əxtə fih fə yəzunnu min mən lə xəbərə ləhu innə kullə mə rəvahu zəlikə şəxsun yuhtəccu bihi əsxəbu sahih və leysə əmr kəzəlik. Şeyxülislam İbn-i Teymiyyə Allah ona rəhmət etsin, Məcmul fətavasında demişdir ki, amma Əl-Buxari və Müslümin şərtinə gəlincə onlar, yəni xas olaraq onlardan rəvayət, yəni xas olaraq rəvayət ravilər vardır ki, onlardan rəvayət etmişlər ki, onların raviləri daha güclüdür və qeyrilərinin ravilərindən fərqlənmişlər və onlar ikisi, yəni Buxari və Müslim başqalarından ricalında müştərək olaraq fərqlənmişlər, hansılar ki, onlar ikisi ittifak etmişlər onların daha güclü ravi olmasında və onların da hədisləri bu ittifak üzərində qurulmuşdur. Məsələn, onlardan hər hansı biri, yəni öz ricallarından və mütabiat və şahidlər olaraq olan rəvayətlərdə rəvayət etmişlər, lakin bu əsildə olan ravi deyildir. Yəni onun, yəni İmam Əl-Buxari və Müslimin əslən həmin raviyə etimad etməsini ifadə etmir. Lakin Əl-Buxari və Müslim həmin ravidən başqa bir rəvayəti daha gücləndirmək üçün mütabiat və ya şahid olaraq o ravidən istifadə etmişdir. Beləliklə, onlar rəvayət etmişlər, hansı ki, başqa bir yol ilə rəvayət olunan rəvayəti rəvayət etməklə daha, yəni əvvəlki daha güclü olan rəvayəti qüvvətləndirmək üçün mütabiatlardan və şahid rəvayətlərdən istifadə etmişlər. Lakin həmin raviləri tək olaraq
rəvayət etməmişlər ki, bu da ona ifadə edir ki, tək qaldığı zaman həmin rəvayətçiyə, raviyə etimad göstərməmişlər və həmçinin o güvənilən ravini tərk etmişlər, hansı ki, həmin məsələdə xəta etdiyi bəllidir, bilinir və zənn edilir ki, onlar yəni ona görə o rəvayətləri qəbul etməmişlər və tərk etmişlər ki, həmin şəxs ilə səhih əsabının ehticac etməməsi və ya başqa bir səbəbə görə olmasındandır. Yəni, Şeyxülislam İbn Teymiyyənin bu sözü onu ifadə edir ki, yəni İmam Əl-Buxari və Müslim rəvayət etdiyi rəvayətlər bir neçə mərtəbədir və yüksək olan mərtəbədə rəvayətlər vardır və aşağı səviyyədə olan mütabiət və şəvahid olan rəvayətlər vardır ki, həmin rəvayətlər yüksək mərtəbədə olan rəvayətləri qüvvətləndirmək üçün mütabiət və şəvahid olaraq istifadə edilmişdir, gətirilmişdir ki, əvvəlki daha güclü olan rəvayət qüvvətləndirilsin və bu hədis elmində və mühəddislərin nəzdində bəlli olan bir qayda və ya üslubdur. Şeyxülislam İbn Teymiyyə Məcmul Fətava kitabı 18-ci cild 42-ci səhifədə bunları qeyd etmişdir. 9-cu məsələ İmam Müslimin kitabın müqəddiməsində gətirdiyi şərti kitabın başqa hissələrində olan şərtinə uyğundurmu? Alimlərin sözündən belə bəlli olur ki, İmam Müslimin müqəddiməsində gətirdiyi bəzi rəvayətlər onun kitabın başqa hissələrində, yəni müqəddimə xaric olan hissəsində tətbiq etdiyi şərtinə uyğun deyildir. Necə ki, İbnül Qeyyim Kitabul Furusiyyə kitabında qeyd edərək demişdir ki, Qala İmam İbn Qeyyim fi Kitabil Furusiyyə və əmma qavlukum inna muslimən rəvali Sufyan ibn Hüseyin fi sahihihi fəleysə kəmə zəkartum və innəmə rəvaləhu fi müqəddiməti kitabihi və muslim ləm yüştəritə fiyhə mə şərətəhu fil kitab minəssihə və lihə şən və lisayir kitabuhu şənu əxər və lə yəşukku əhləl hədis fi zəlik. İbnül Qeyyim Kitabul Furusiyyə kitabında qeyd etmişdir ki, amma sizin sözünüzə gəlincə ki, İmam Müslim, şübhəsiz ki, İmam Müslim Süfyan İbni Hüseyindən olan rəvayəti səhihində rəvayət etmişdir. Sizin zikr etdiyiniz, qeyd etdiyiniz bu cür nə deyildir. Belə ki, o bu rəvayəti yalnız, yəni İmam Müslim bu rəvayəti yalnız kitabının müqəddiməsində qeyd etmişdir və bəllidir ki, yəni İmam Müslim kitabın müqəddiməsində kitabın başqa hissəsində tətbiq etdiyi şərti, səhiliyi üçün tətbiq etdiyi şərti tətbiq etməmişdir. Onun öz yeri vardır, öz məqamı vardır, yəni müqəddimənin öz məqamı vardır və kitabın başqa hissələrinin də öz məqamı, başqa bir məqamı vardır. Hansı ki, hədis əhli arasında bunun heç bir şəkki, şübhəsi yoxdur. İmam İbnül Qeyyim Kitabul Furusiyyə kitabı 135-ci səhifədə bunu qeyd etmişdir. İbnül Qeyyimin bu sözündən də belə nəticəyə varmaq mümkündür ki, yəni İmam Müslimin müqəddiməsində, kitabın müqəddiməsində gətirdiyi rəvayətlərin şərti kitabın başqa müqəddimə xaric olan başqa hissəsində gətirdiyi şərtlərinə uyğun deyildir. 10-cu məsələ
kitabda olan hədislərin sayı, yəni İmam Müslimin səhih kitabında olan hədislərin sayı, miqdarı. İmam Əz-Zəhəbi Sirə-Əlamun-Nübəla kitabında rəvayət edərək demişdir ki, Qala Əhməd ibn-i Sələmə Və huvə isnə əşərə əlfə hədis. İmam Əz-Zəhəbi Sirə-Əlamun-Nübəla kitabında demişdir ki, Əhməd ibn-i Sələmə demişdir ki, bunlar 12 min hədisdir, yəni İmam Müslimin səhih əsərində olan hədislərin sayı 12 min hədisdir. İmam Əz-Zəhəbi Sirə-Əlamun-Nübəla kitabı 12-ci cild 566-cı səhifədə bunları qeyd etmişdir. Həmçinin İmam Əz-Zəhəbi Sirə-Əlamun-Nübəla kitabında rəvayət edərək demişdir ki, Və qalə Əbu Qureyş Əl-Hafiz Kuntu ində Əbi Zürə Fəcəə Müslim ibn Əl-Həccac Fəsəlləm aleyhi Və cələsə saat Və tuzakirə Fələmmə ənqamə Qultu ləhu Həzə cəm'u ərbə ələf Hədis Fissahi Qalə Fəlimən tərəkəl bəqi İmam Əz-Zəhəbi Sirə-Əlamun-Nübəla kitabında rəvayət edərək demişdir ki, Əbu Qureyş Əl-Hafiz demişdir ki, mən Əbi Zürə'nin yanında idim, Müslim İbn Əl-Həccac gəldi və ona salam verdi və onunla bir müddət oturdu, bəzi məsələlər müzakirə etdilər və durub gedmək istəyərkən ona dedim ki, bu kitabda 4000 hədis səhihdə 4000 hədis cəm edilmişdir. Bunun üzərinə İmam Müslim dedi ki, bəs qalanlarını kimə tərk elədin? İmam Əz-Zəhəbi Sirə-Əlamun-Nübəla kitabı 12-ci cild 280-ci səhifə və İbn-i Salah Siyanətü Sahih Müslim kitabı 1226-cı səhifədə bunu qeyd etmişlər. Beləliklə, İmam Müslimin səhih əsərində təkrarlar ilə 12 min rəvayət, lakin təkrarlarsız 4 min rəvayətin olduğu bəllidir. 11-ci məsələ, İmam Müslimin səhih əsərində olan təkrar olan rəvayətlər. Bəlli olduğu kimi İmam Müslim hədisləri kitabının yalnız bir yerində qeyd etmişdir. Lakin buna zidd olan hədislər də vardır. Yəni, bu qaydaya zidd olan hədislər də vardır və 137 dənə rəvayət vardır ki, İmam Müslim o rəvayətləri kitabının təkcə bir yerində yox, başqa bablarında da rəvayət etmişdir və bunlardan da 71 hədis vardır ki, həmin 137 yerdə istifadə edilən, yəni rəvayət edilən rəvayətləri 71 dənəsini əvvəldə qeyd edilməyən rəvayətdə, yəni rəvayətlərin sıralamasında 71 rəvayəti qeyd etmişdir. Yəni həmin 137 hədisin sənədlərində, yollarında 71 rəvayəti ayrıca, yəni əvvəldə zikr etmədiyi rəvayətlər olaraq rəvayət etmişdir. 12-ci məsələ İmam Müslimin səhih əsərində olan müəlləq rəvayətlər. Bəlli olduğu kimi müəlləq adlandırılan rəvayətlər o rəvayətlərdir ki, yəni bir alimin şərtinə uyğun olmayan və ya səhihliyi sabit olmayan, yəni daha güclü olan ravi tərəfindən, ravilər tərəfindən ravilərə ulaşılması mümkün olmayan, lakin hədisin əsli səhih olan bir rəvayəti alimlər rəvayət edərkən onun sənədini ixtisar etmişlər, ya sahabənin adını, ya tabiinin adını saxlamışlar, ya da hədisin axırında şeyxinin adını saxlayaraq başqa ravilərin
hədisin ravilərinin adını ixtisar edərək rəvayət etmişlər ki, bu cür rəvayət edilən hədislərə müəlləq hədislər deyilir və bu cür rəvayətlər ümumiyyətlə İmam Müslimin səhih əsərində çox deyildir. Necə ki, Zeynuddin Əl-İraqi və başqaları rəvayət edərək demişlər ki, və qala Əbu Əli Əl-Cəyyani innəhə ərbətə əşərə məvduan və tabiəhu Əl-Mazuri Vəl-İraqi və qeyrihim. Zeynuddin Əl-İraqi Ət-Təqyid Vəl-İdah kitabında rəvayət edərək demişdir ki, Əbu Əli Əl-Cəyyani demişdir ki, İmam Müslimin səhih əsərində olan müəlləq rəvayətlər cəmi, yəni 14 rəvayətdir və İmam Əl-Məzuri, Əl-İraqi və başqaları da onun bu sözünə, bu rəyinə tabi olmuşlar. Zeynuddin Əl-İraqi, Ət-Təqyid Vəl-İdah kitabı, 33-cü səhifə, İbn Həcər Əl-Əsqalani, Ən-Nükət Ələ İbn-i Salah kitabı 99-cu səhifə, həmçinin Əli İbn-i Hələbi Təğliq-ü Təliq Ələ Sahih-i Müslim kitabı 61-ci səhifədə bunları qeyd etmişdir. 13-cü məsələ alimlərin Sahih-i Müslim kitabına etdiyi sənalar. İbn-i Salah Siyanətü Sahih-i Müslim kitabında demişdir ki, قال ابن الصلاح في صيانة الصحيح مسلم هذا الكتاب الثاني كتاب صنف في صحيح الحديث ووسم به وودي له خاصة سبق البخاري إلى ذلك وصلى مسلم ثم لم يلحقهما اللاحق وكتابهما أسخ ما صنفه المصنفون ابن الصلاح Siyanətü Sahih Müslim kitabında demişdir ki, bu kitab səhih hədislərdən toplanan, yığılan kitablardan ikincisidir. Bu adla, bu əlamətlə adlandırılmışdır və onlardan ilki olaraq, xüsusi olaraq İmam Əl-Buxarinin səhihi olaraq bu yolda olmuşdur. Yəni bu məsələdə yol açmışdır və İmam Müslim də onun ardıca gedərək, yəni onun davamçısı olmuşdur səhih kitabını yazmaqda və onlardan sonra heç kim bu qaydaya uyğun olaraq kitab tərtib etməmişdir və bu səbəbdən də onların ikisinin də kitabı, yəni Əl-Buxari və Müslimin ikisinin də kitabı yazılmış hədis kitablarının ən səhih olan iki kitabıdır. Həmçinin İbn-i Sala Siyanatü Sahih Müslim kitabı 1218-ci səhifədə, həmçinin kitabın başqa bir yerində sözünə davam edərək İbn-i Sala demişdir ki, روينا عن المسلم رضي الله عنه قال صنفت هذا المسند الصحيح من 300,000 حديث مسموع وبلغنا عن المكي ابن عبدان وهو أحد حفاظ النيسابور قال سمعت مسلم ابن الحجاج يقول لو أن أهل الحديث يكتبون 200 سنة الحديث ف مدارهم على هذا المسند يعني مسنده الصحيح ابن صلاح صيانة المسلم صحيح مسلم kitabında demiştir ki biz rivayet etmişiz İmam Müslim'den Allah ondan razı olsun ki mən El Musnad-ı Sahih kitabını yani 300 min eşidilmiş yani mesmua olan hadisten seçərək bu kitabı yazdım. Həmçinin bizə gəlib çatmışdır Məkki İbni Abdandan ki, hansı ki o Neysaburun hafizlərindən biri idi,
demişdir ki, eşittim ki Müslim İbn el-Həccac deyir ki, əhli hədis 200 il ərzində hədis yazmasaydılar, yazmamış olsaydılar, onda bu müsnəddə olan rəvayətlərin üzərində, yəni onlara istinad edərdi, onların üzərində qurulardı. Yəni müsnədi səhi kitabının. Həmçinin İbn-i Salah kitabın başqa bir yerində demişdir ki, və qalə Əbu Ali Əl-Hüseyin İbn Əli Ən-Nəysaburi mə təhtə ədimi səməyi əsaxhu min kitabı Müslim İbn el-Həccac fi ilmil hədis. Vafaqahu alə zəlikə bədə şuyuxil məqrib və minhum İbn Həzm. İbn Salah Siyanatü Sahih Müslim kitabının da demişdir ki, Əbu Ali Əl-Hüseyin İbn Əli Ən-Nəysaburi demişdir ki, səma altında, yəni İmam Müslimin, Müslim İbn el-Həccacın kitabından hədis elmində daha səhih olan bir kitab yoxdur və Məğrib şeyxləri də, Məğrib şeyxlərinin bəziləri də buna müvafiqət etmişlər və onlardan biri də həmçinin İbn Həzm olmuşdur. Buna həmçinin Əl-Xatibul Bağdadi Tarixu Bağdad kitabında 13-cü cild 11-ci 101-ci səhifədə İbn el-Əsakir Tarixu Dimeşk kitabında 58-ci cild 92-ci səhifədə İmam Ən-Nəvəvi Səhih Müslimə yazdığı şərhdə 1-ci cild 128-ci səhifədə həmçinin Əl-Hafiz İbn Həcər Əl-Əsqalani Ən-Nükət Ələ Müqəddiməti İbn Salah kitabında 62-ci səhifədə bu rəvayəti bunu qeyd etmişlər. İmam Ən-Nəvəvi İmam Müslimin səhih əsərini vəsf edərkən İmam Müslimə yazdığı şərhdə demişdir ki, Qalə İmam Ən-Nəvəvi fi şərhi alə səhih Müslim və mən haqqaqə nəzərəhu fi səhih Müslim rahiməhullah və ətlə alə mə avradəhu min fi əsənidihi və tərtibihi və hüsn-i siyaqatihi və bədiyyə tariqatihi min nəfəisi təhqiq və cəvahiru tədqiq və ənvəul vərə və ihtiyatu və təxərri fi rivayə və təlxisu turuq və ixtisaruha və dabtu mutafariquha və intişaruha və kəsratu itlauhu və ittisə rivayətuhu və qeyri zəlikə mimmə fihi minəl məxasin vəl əcubət və lətayfu zahirat və xəfiyyətul ilm ənəxu imamun lə yulhaqahu min bədə əsrihi və qal və qallə mən yusəvihi bəl yudənihi min əhli vaqtihi və dəhrihi və zəlikə fədlullahi yu'tihi mən yəşə və allahu zülfadlil azim. İmam Ən-Nəvəvi rahiməhullah səhi müslümə yazdığı şərhdə İmam Müslimin səhi əsərini vəsf edərkən demişdir ki, kim bu kitaba nəzər araşdıraraq nəzər yetirərsə, İmam səhi müslümin, Allah ona rəhmət etsin, kitabında varid olan sənədlər ilə tanış olmuş olar və onun tərtibi və gözəl üslubu ilə və məharətli, nəfis, təhqiq olunmuş yollar ilə rəvayət olunmasını və cövhər olaraq dəqiq tədqiq edilməsi ilə və vəra növlərindən olması ilə və ehtiyatlı və təhqiqli rəvayətləri ilə və müxtəsər yolu ilə, yolları ilə və müxtəsər olması və çeşidli zəbt əzbərlənməsi ilə və yayılması və çox oxunması ilə, məşhur olması ilə və rəvayətlərinin genişliyi ilə və başqa yönlərdən olması səbəbindən onun gözəllikləri və əcayiblərinin olması ilə və çox lütflərinin zahirliyi və gizli olması ilə bilmiş olar ki, bu imam elə, yəni İmam Müslim elə bir imamdır ki,
onun əsrindən sonrası, sonra heç kim gəlib ona ardıcan gələ bilməmişdir. Onun səviyyəsində olan bir alim çox azdır, hansı ki və olanlar hamısı ondan aşağı mərtəbədədir, istər onun vaxtında, zamanəsində və ya istər sonra olsun. Bu Allahın fəzilətidir və Allah onu istədiyinə verər. Allah böyük əzəmətli fəzilət sahibidir. İmam Ən-Nəvəvi rahimehullah İmam Müslimə yazdığı şərhdə 1-ci cild 122-ci səhifədə bunları qeyd etmişdir. Həmçinin İmam Ən-Nəvəvi Səhih Müslimə yazdığı şərhdə İmam Müslimin səhih əsərini vəsf edərkən demişdir ki, İttifaqal ümmə rahimehumullah ala an asahhal kitabu asahhal kutubi ba'da al-Qur'an al-Aziz as-Sahihani al-Bukhari ve Müslim ve talaqqatahuma ümmə bil-qabul. İmam Ən-Nəvəvi Səhih Müslimə yazdığı şərhdə demişdir ki, alimlər Allah onlara rəhmət etsin ittifaq etmişlər ki, Qur'andan sonra yazılan kitabların ən səhih olanları İmam Əl-Buxari və Müslimin iki səhih kitabıdır və ümmət onların ikisini də qəbul etmə görüşündədir. Yəni, ümmət onların ikisini də səhih olaraq qəbul etmişlər. İmam Ən-Nəvəvi, rahimehullah, Səhih Müslimə yazdığı şərh 1-ci cild 128-129-cu səhifələrdə bunu qeyd etmişdir. Şeyxülislam İbn Teymiyyə Məcmul Fətavasında İmam Müslimin səhih əsərini vəsf edərkən demişdir ki, fə innəlləzi ittəfəq aleyhil əhləl ilim ənəhu leysə bədəl Qur'an kitabu əsəxə min kitabəl Buxari və Müslim və innəmə kənə həzənil kitabəni kəzəlik liənəhu cəradu fihimə əl-hədisus sahih. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət etsin, Məcmul Fətavasında demişdir ki, şübhəsiz ki, elm əhlinin ittifaq etdiyi məsələ budur ki, Qur'an-ı Kerimdən sonra Əl-Buxari və Müslimin kitabından daha səhih olan bir kitab yoxdur. Və bu iki kitab yalnız İki dənədir və həmçinin bu iki kitabda yalnız səhih hədislər toplanmışdır. Şeyxülislam İbn Teymiyyə Allah ona rəhmət etsin, Məcmul Fətava 20-ci cild 321-ci səhifədə bunu qeyd etmişdir. Həmçinin Şeyxülislam İbn Teymiyyə kitabın başqa bir yerində Əl-Buxari və Müslimin səhih əsərlərini qeyd edərkən demişdir ki, və əmmə kutubul hədisil mə'rufə məthəlu Əl-Buxari və Müslim fəleysə təhtə ədimi səməyi kitabu əsəxə min Əl-Buxari və Müslim bədəl Qur'an. Şeyxülislam İbn Teymiyyə Məcmul Fətavasında demişdir ki, amma tanınmış olan məsələn Əl-Buxari və Müslimin hədis kitablarına gəlincə səma altında Əl-Buxari və Müslimin Qurandan sonra Əl-Buxari və Müslimin kitablarından daha səhih olan bir kitab yoxdur. İbn Teymiyyə Məcmul Fətava 18-ci cild 74-cü səhifədə bunu qeyd etmişdir. İmam Əz-Zəhəbi Sirə Aləmun Nübəla kitabında kitabı vəsf edərkən demişdir ki, Qala Zəhəbi fi Sirə Aləmun Nübəla və huva kitabun nəfis kəmülun fi mə'anəh. İmam Əz-Zəhəbi demişdir ki, bu nəfis bir kitabdır və mənasında da kamildir. İmam Əz-Zəhəbi Sirə Aləmun Nübəla kitabı 12-ci cild 568-ci səhifədə bunları qeyd etmişdir. İbnül Qeyyim
Rahimahullah Es-Savayiqul Mursələ kitabında qeyd etmişdir, demişdir ki, Qalə İbnül Qeyyim Fis-Savayiqul Mursələ və Əhlil Hədis Muttafaqun Alə Əhədisus Sahihəyin və İntənəzəu Fi Əhədisi Yəsirə Minhə Ciddən və Hum Muttafaqun Alə Ləfsihə və Məanəhə Kəmə İttafaqəl Müslimun Alə Ləfsil Qur'an və Məanəh. İbnül Qeyyim Rahimahullah Es-Savayiqul Mursələ kitabında demişdir ki, hədis əhli iki səhihin hədisləri üzərində ittifaq etmişlər, hətta o hədislərdən çox az sayda olanları üzərində ixtilaf etsələr də bu iki kitabın, yəni alimlər bu iki kitabın sözlərinin və mənalarının səhih olmasında ittifaq etmişlər, necə ki müsəlmanlar Qur'anın sözləri və mənalarında ittifaq etmişlər. İbnül Qeyyim Es-Savayiqul Mursələ kitabı 2-ci cild 655-ci səhifədə bunları qeyd etmişdir. Hafiz İbn Həcər Əl-Əsqalani Təhzib-ü Təhzib kitabında İmam Müslimin səhih kitabını vəsf edərkən demişdir ki, Hasala li muslim fi kitabihi hazzu azim mufratu lem yahsul li ahadin misleh bi haysu an ba'da an-nas kana yufaddalu ala sahih Muhammad ibn Ismail wa zalika lima ikhtassa bihi min jam'i turuq wa jawdatu as-siyaq wal muhafizatu ala ada'i al-alfaz kama hiya min ghayri at-taqti' wa la riwayatu bi ma'na wa qad nəsəcə alə münaviləti xəlqun minən neysəburiyyin fələm yəbləğu şəəxu və hufizət minhum əksər min işrinə imamən minmən sannəfəl müstəxrac alə muslim fə subhanəl mu'ti əl-vəhhəb. İbn Həcər Əl-Əsqalani Təhzib-ü Təhzib kitabında demişdir ki, İmam Müslim bu kitabın yazılmasında elə bir əzəmətli həzzə nail olmuşdur ki, belə bir həzzə heç bir kəs, onun mislində olan heç bir kəs nail olmamışdır. Belə ki, insanlardan bəziləri onun səhih kitabını Muhammed İbni İsmail Əl-Buxarinin kitabından daha fəzilətli olduğunu qeyd etmişlər. Bunun da belə olması xüsusən bu kitabın yollarının cəm edilməsi və üslubunun gözəl olması və ləfslərinin yazılmasında mühafizə edilməsi və kəsi olmaması necə ki başqalarındadır və məna ilə rəvayət edilməməsindədir və İmam Müslim onun sözlərini yazmışlar, yəni ondan götürmüşlər, yəni Neysaburilərdən, Neysabur şəhərinin yəni alimlərindən böyük bir qisim onu rəvayət etmişdir İmam Müslimdən, onu kitablara köçürmüşlər və hətta ondan 20 imam o kitabı hifz etmişdir və İmam Müslimin səhih əsərinə müstəxrəclər yazmışlar və şək yoxdur ki, uca Allah verəndir, nemətləri verəndir və bəxş edəndir. Hafiz İbn Həcər Əl-Əsqalani Təhzib-ü Təhzib kitabı 10-cu cild 114-cü səhifədə bunu qeyd etmişdir. 15-ci məsələ Səhih Müslimə yazılan şərhlər. Ta qədim əsrlərdən, yəni yazılan vaxtdan bəri alimlər İmam Müslimin səhih əsərinə böyük ilgi göstərmişlər və onun bu kitabını bir çox alim şərh etmişdir. Onun şərhləri arasında ən məşhur şərhlərdən olanları inşallah qeyd edəcəyik. Bu hicrətin
536-cı ilində vəfat edən İmam Əl-Mazurinin yazdığı Əl-Mü'ləm Bifavaid-i Müslim kitabı, həmçinin Hicrətin 544-cü ilində vəfat edən Əl-Qadi İyadın yazdığı İkməlül Mü'ləm kitabı, Hicrətin 642-ci ilində vəfat edən İbn-i Salahin yazdığı Siyanatü Sahih Müslim Minəl İxləli Vəl Qələt kitabı, həmçinin Hicrətin 656-cı ilində vəfat edən Əbül Abbas Əl-Qurtubinin yazdığı Əl-Mufhəm Şərxu Təlxisu Sahih Müslim kitabı, həmçinin Hicrətin 676-cı ilində vəfat edən İmam Ən-Nəvəvinin Əl-Minhəc Şərxu Sahih Müslim İbnil Həccəc kitabları, həmçinin Hicrətin 728-ci ilində vəfat edən Əl-Ubbinin İkməlu İkməlül Mü'ləm kitabı, həmçinin Hicrətin 892-ci ilində vəfat edən Əs-Sunusinin Mükməlu İkməlül Mü'ləm kitabı, həmçinin Hicrətin 911-ci ilində vəfat edən İmam Cəlaluddin Ən-Suyutinin Əd-Dibəc və Sahih Müslim İbnil Həccəc, həmçinin 1136-cı ilində vəfat edən İmam Əs-Sindinin Haşiyyətu ələ Sahih Müslim kitabı, həmçinin Hicrətin 1298-ci ilində vəfat edən Əli ibn-i Süleyman Əl-Bücməivinin Vuş-i-Dibəc ələ Sahihil Müslim İbnil Həccəc kitabını qeyd etmək olar. Həmçinin Hicrətin 1307-ci ilində vəfat edən Siddiq Həsən xanın Əl-Qanucinin Əs-Siracül Vəxxac Min Kəşfil Mətalibu Sahih-i Müslim İbnil Həccəc kitabını qeyd etmək olar. Həmçinin Hicrətin 1323-cü ilində vəfat edən Şeyx Rəşid Əl-Kunkuhi Ənsarinin Əl-Hillu Mufxəm Lisahih-i Müslim kitabı, həmçinin Şübeyr Əl-Usmaninin 1369-cu ilində vəfat edən Şübeyr Əl-Usmaninin Fəthül Mülhəm Bişərhi Sahih Müslim kitabı, həmçinin Muhammed Taqi Əl-Usmaninin Təkmilətü Fəthül Mülhəm Bişərhi Sahih Müslim kitabı, həmçinin Musa Şahin Ləşinin Fətul Mün'im Şərhü Sahih Müslim kitabı, həmçinin Muhammed Əl-Sumahinin Əl-Mü'ləm Bi Şərhil Muxtar Min Sahih Müslim kitabı, həmçinin Səfiyyur Rahman Əl-Mübarik Furinin Minnətül Mün'im Minnətül Mün'əm Şərhü Sahih Müslim kitabı, həmçinin Salih bin Muhammed Əl-Vənyanın Şərhu Əvali Müslim kitabını qeyd etmək olar. Həmçinin kitabı şərh edənlər arasında Hicrətin 646-cı ilində vəfat edən Muhammed ibn Yahya ibn Hişam Əl-Ənsarinin Əl-Mufsahlu Mufxəm Vəl-Muvaddahil Mül'əm Limə'ani Sahih Müslim kitabını, həmçinin Şeyx Əli ibn Adəm ibn Musa Əl-İtyubinin Əl-Bəhrul Muhitus Səccac fi şərhi Sahih Müslim İbnil Həccac kitabını qeyd etmək olar. Həmçinin müasir alimlərdən Şeyx Muhammed Salih Əl-Üseyminin Ət-Taliqu alə Sahih Müslim kitabını qeyd etmək olar. Həmçinin çox alim İmam Müslimin Sahih kitabını ixtisar etmişlər. Bu kitablardan, məsələn, Əbul Abbas Əl-Qurtubinin Təlxisu Sahih Müslim kitabı, həmçinin Zəkiyuddin Əl-Munzirinin məşhur olan Muxtasaru Sahih Müslim kitabı, həmçinin Əbdüllətif Əhməd Yusifin
Əl-Munzirinin müxtəsərini ixtisar etdiyi Tuhvətül-Müsləm min Sahih-i Müslim. 16-cı məsələ Sahih-i Müslimə yazılan müstəxrəclər. Müstəxrəc bir kitabın, yəni bir müəllif tərəfindən başqa bir müəllifin kitabını və ya rəvayətlərini başqa sənədlərlə, öz sənədi ilə rəvayət etdiyi və ya yığdığı kitabın, hədis kitabının növünə deyilir. Və İmam Müslimin səhih kitabına bir çox müstəxrəclər yazılmışdır. Məsələn, İmam Cəlaləddin Əs-Suyuti Tədribur-Ravi kitabında İmam Müslimin səhih kitabına yazılan müstəxrəclər arasında müstəxrəc kitabı yazmış alimlərin adlarını qeyd edərkən demişdir ki, bunlar Əbu Avan Əl-İsfəriyini, Əbu Cəfər İbn Həmdan, Əbi Bəkir Muhammed Rəca, Ən-Neysəburi, Əbu Bəkir Əl-Cuzəqi, Əbu Hamidə Şariki, Əbi Valid, Həssan İbn Muhammed Əl-Quraşi, Əbi İmran Musa İbn Əl-Abbas Əl-Cüveyni, Əbi Nasr Tusi, Əbi Seyyid İbn Əbu Osman Əl-Heyridir. Əs-Suyuti Tədribur-Ravi kitabı 1-ci cild 111-ci səhifədə bunu qeyd etmişdir. 17-ci məsələ Səhih Müslim kitabına yazılan müstədrəklər. Müstədrək də, yəni bir kitaba yazılmış olan bir kitaba edilmiş, yazılmış bir kitab olaraq əlavə olaraq edilmiş və ya yığılmış hədislərin, hədis elmində olan kitabların yığılmış üslubuna deyilir ki, İmam Müslimin müstədrək, həmçinin İmam Müslimin və Buxarinin səhih kitablarına yazılan müstədrək kitabları bəllidir və mərufdur. Bu kitablardan ən məşhuru İbni Əl-Hakimin Əl-Müstədrək Əl-Sahiheyn adlanan məşhur kitabıdır ki, bu kitabda İmam Əl-Hakim Əl-Buxari və Müslümin hədislərinə istidrak etmişdir, yəni əlavə olaraq olan hədisləri yığmışdır ki, həmçinin bu kitaba da İmam Əz-Zəhəbi Təlxisu Li-Müstədrək olaraq bir kitab yazmışdır və orada hədislərin təxricatını, səhihlərini, zəiflərini ayırmışdır. 18-ci məsələ Səhih Müslim kitabının çapları. Yəni, Səhih Müslim kitabı bir çox nəşirləri, çapları vardır. Ən qədim çapları deməli Kəlküttədə çap edilmişdir. Hicrətin 1265-ci ilində həmçinin Bulaq çapı vardır ki, Hicrətin 1290-cı ilində çap edilmişdir. Həmçinin Dehli çapı vardır. 1319-cu ilində Hicri çap edilmişdir. Həmçinin 1320-ci ildə Əl-Əstana çapı vardır və 1327-ci ildə Meymuniyyə mətbəəsində çapı vardır. Çeşidli, çoxlu sayda çapları vardır ki, hətta müasir dönəmdə də İmam Müslimin səhih kitabı dəfələrlə, sayısız, hesabsız dəfə nəşr edilmişdir. Beləliklə, bu dərsimizdə İmam Müslimin səhih kitabını götürdük və bu kitab barədə olan məlumatları qeyd etdik. İnşallah sonda isə Uca Rəbbimiz Allaha həmd-i səna edirəm və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve selləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.